Axşam saat 7-dir və ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlmi Ələkbərlidir. Əvvəlcə anonslar var. Dövlətə xəyanətdə ittiham olunan dəstə ifşa edildi. Casus şəbəkə üzvlərinin kimliyi birazdan. Üç ölkənin xarici işlər nazirləri və gömrük rəhbərləri Bakıya toplandı. Paytaxtda hansı məsələlər müzakirə edildi? Bu ərazidən keçənlər xəstəxanalıq oldu. Sumqayıtda insanları kütləvi zəhərləndirən səbəblər hansılardır? Sifariş verəndə başqa cür, məsələn, görkəmi yaxşı olur şəkildə baxıram, göstərir, izah eləyir. Sonra dadına gələndə baxırsan ki, sən deyən dad deyir, bəzən həqiqətən alır, iyilənir. Bu vəziyyətdən çıxmağın yolu varmı? Bəs turistlər bu mənzərə ilə qarşılaşanda nə etməlidirlər? Bilirsin, nə eləmək istəyirəm? Çalışıram bu şüşəni yəyəm. Amma bacarmadım. Yəqin ki, siz də bacarmırsınız. Amma bunu bacaran var. Axtafa sakinini şüşə yeməyə nə vadar edib? Bir daha, axşamınız xeyir olsun. İndi təfərrüatı ilə olacaq. Prezident İlham Əliyev kütləvi informasiya vasitələri əməkdaşlarının sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən kütləvi informasiya vasitələri əməkdaşlarının mənzil məişət şəraitinin yaxşılaşdırılması və onlar üçün növbəti yaşayış evinin tikintisi ilə bağlı prezidentin ehtiyat fondundan prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna ilkin olaraq 5 milyon manat ayrılıb. Dövlət başçısı Azərbaycanda nəşr olunan qəzetlərə bir dəfəlik maliyyə yardım ayrılması haqqında da sərəncam imzalayıb. Bu məqsədlə prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna 1 milyon manat ayrılıb. Azərbaycan-Türkiyə münasibətləri Prezident İlham Əliyevlə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlunun görüşündə müzakirə edilib. Bildirilib ki, iki ölkə arasında əlaqələr günü-gündən daha da güclənir və bütün istiqamətlər üzrə yaxşı nəticələr mövcuddur. Türkiyənin Xarici İşlər Naziri bu yaxınlarda Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribat nəticəsində təmas xəttində Azərbaycanın mülki şəxslərinin həlak olması ilə bağlı dövlət başçısına və Azərbaycan xalqına başsağlığı verib. Həmçinin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Azərbaycan, Türkmənistan və Türkiyə prezidentlərinin növbəti üç tərəfli görüşü Aşqabadda keçiriləcək. Həmin görüşdə növbəti illər üçün əməkdaşlıq planı qəbul ediləcək və əməkdaşlığın yeni səhifəsi açılacaq. Bugün Bakıda hər üç ölkənin xarici işlər nazirlərinin görüşündə bu barədə məlumat verilib. Nazirlər dördüncü üç tərəfli görüşün yekunlarına dair bəyanat qəbul ediblər. Azərbaycan, Türkmənistan və Türkiyə qarşılıqlı şəkildə dövlətlərinin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığına hörmətlərini və qətiyyəti dəstəklərini bir daha təsdiqləyiblər. Nazirlərin dördüncü üç tərəfli görüşünün yekunlarına dair bəyanatda bildirilir ki, bu kontekstdə münaqişələrin qısa zamanda suverenlik, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı prinsiplərinə riayət əsasında həlli zəruridir. Rəsmlər üç tərəfli iqtisadi əməkdaşlığın, habelə üç ölkə arasında iqtisadi tərəfdaşlığın müqavilə hüquq bazasının gücləndirilməsinin vacibliyini də qeyd ediblər. Türkiyə Xarici Siyasət İdarəsinin başçısı Mövlud Çavuşoğlu nəqliyyat infrastrukturunun inkişafı və tranzit potensialının artırılması istiqamətində yeni layihələrin həyata keçirilməsi üçün əməkdaşlığın daha da inkişafının vacibliyini vurğuladı. Bakı-Tbilisi-Kars dəmir yolundan sınaq yürüşləri bu ildən başlayır. Layihə tamamlandı. Çatışmazlıqlar da aradan qaldırılacaq. Bu il içərisində payızda səfərlər başlayacaq. İnşallah səfərlər başlar. Elmar Məmmədyarov da təsdiqlədi ki, Bakı-Tbilisi-Kars layihəsi işə düşəndən sonra böyük imkanlar açılacaq. Azərbaycanlı rəsmi bildirdi ki, Xəzərdən tranzit üzrə texniki komitənin iclası keçirilib. Həm nəqliyyat nazirləri, həm dəmir yol qurumlarının rəhbərləri, həm də dəniz limanları rəhbərləri səviyyəsində iş aparılır. Biz inanırıq ki, doğrudan da bu həm Türkmənistanla, amma Türkmənistandan başqa Orta Asiyadan, Çindən yükləri və cürbəcür yükləri bu yolu ilə, dəmir yolu ilə də deməli Avropa bazarına çıxarda bilərik.
Elmar Məmmədyarov, həmkarlarının Brüsselə səfəri, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində danışıqların mövcud vəziyyəti ilə bağlı da məlumatlandırdığını bildirdi. Növbəti üçtərəfli görüş Türkmənistanda keçiriləcək. Görüşün tarixi diplomatik kanallar vasitəsilə razılaşdırılacaq. Balbəz Süleymanlı, Təbriz Hacıyev, Bakı. Üç tərəfli formatlarda görüşlərə üstünlük verən rəsmi Bakının gündəliyi təkcə siyasi məsələlərin müzakirəsi ilə məhdudlaşmır. Azərbaycan, Türkiyə və Gürcüstan gömrük idarələrinin rəhbərləri də Bakıda bir araya gəlib. Ölkələr arası əməkdaşlığın möhkəmləndirməsi istiqamətində keçirilən görüşdə Bakı-Tbilisi-Qars dəmir yolu daşımaları çərçivəsində gömrük əməkdaşlığının inkişaf perspektivləri müzakirə olunub. Gömrükçülərin görüşü birgə bəyanatın qəbulu ilə yekunlaşıb. Bakı-Tbilisi-Qars layihəsində işlərin 85% tamamlanıb. Bəzi hüquqi çətinliklər səbəbindən layihə vaxtında bitməsə də, dəmir yolu ilin sonuna dək istismara veriləcək. Azərbaycan, Türkiyə və Gürcüstan gömrükçülərinin görüşündə sözü gedən layihənin hər üç ölkə arasında ticarət dövriyyəsinin artırılmasına kömək edəcəyi bildirildi. Və növbəti ilin sonunda gözlənilir ki, avtomobil zavodunun tikintisidir və s. tanınmış bir Türkiyənin brendləri ilə bağlı Azərbaycanda müəyyən sənaye müəssisələrinin yaradılması çox gözəl olardı. Bu şərait yaradacaqdır ki, Azərbaycan brendi altında istehsal olunmuş, yaradılmış müəssisələrin məhsulları da dünya bazarına çıxarda bilir. Üçtərəfli görüş ticarətin asanlaşdırılması və həcminin artırılması baxımından da mühümdür. Türkiyə və Gürcüstan gömrükçüləri keçid məntəqələrində prosedurların sadələşdirilməsi, ticarətin asanlaşdırılması və təhlükəsiz vəziyyətə gətirilməsinin vacibliyini önə çəkdilər. Gürcüstan, Türkiyə və Azərbaycanın Türkiyə, Gürcüstan və Azərbaycan arasında keçid dəhlizinin olması çox vacibdir. Bu dəhlizin olması ilə yanaşı yaxşı fəaliyyət göstərməsi də mühümdür. Bu bir çox məqsədlərə xidmət edir ki, onların arasında Qafqazda sülhün olması, üçüncü ölkələrlə ticarətin asanlaşdırılması, Türkiyə, Gürcüstan və Azərbaycanda istehsal olunan məhsulların təhlükəsiz şəraitdə istehlakçılara çatdırılması var. Hər üç ölkənin iştirakı ilə mühüm layihələr icra olunur ki, Bakı-Tbilisi-Qars dəmir yolu layihəsi də bunlardan biridir. Ölkələrimizin birgə həyata keçirdiyi layihələr strateji əhəmiyyətə malikdir və onlar hər bir ölkə üçün olduqca vacibdir. Sonda Azərbaycan və Türkiyə hökumətləri arasında avtomobil nəqliyyatı ilə tranzit daşımalar haqqında ilkin elektron məlumat mübadiləsi sisteminin yaradılmasına dair saziş imzalandı. Ayşə İsazadə, Manaf Əzizli, Bakı. Casusluq yolu ilə toplanılan məlumatları kiçik ölçülü elektron informasiya daşıyıcılarından Azərbaycandan çıxarmağa çalışan şəxs Muxtar Yaqubov saxlanılıb. Dövlət Təhlükəsizliyi Xidmətindən verilən məlumata görə dövlətə xəyanət faktı üzrə başlanılan cinayət işi üzrə davam edən araşdırmalarla casus şəbəkəsinin Bakı şəhəri və ölkənin digər ərazilərində fəaliyyət göstərən üzvləri Şakir Əhmədov, Zəka Zeynallı, Səbuhi Abbaszadə, Xudaşgür Nuriyev və Kəmaləddin Hüseynov ifşa edilərək cinayət məsuliyyətinə cəlb olunub və barələrində həbs qəti imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri nəticəsində xarici xüsusi xidməti orqanları ilə qarşılıqlı yazışmalar və ötürülməsi nəzərdə tutulan müxtəlif xarakterli məlumatlar aşkarlanaraq ələ keçirilib və casus şəbəkənin xarici xüsusi xidmət orqanlarının tapşırığı üzrə dövlət məmurları, ictimai xadimlər və digər dairələrə nüfuz etmək Azərbaycanın təhlükəsizlik orqanları, silahlı qüvvələri, ölkədə aparılan təhlükəsizlik tədbirləri barədə məxfi məlumatları toplamaq istiqamətində fəaliyyət göstərdiyi müəyyənləşib. Hazırda istintaq əməliyyat tədbirləri davam edir. Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycanda həbsdə olan bloger Aleksandr Lapşinin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. İclasda çıxış edən blogerin vəkili ona bəraət istəyib. Bundan sonra Lapşin son sözlə çıxış edib. O, Azərbaycan xalqına mənəvi əzab verdiyi üçün peşman olduğunu bildirib. Mən başa düşürəm ki, Qarabağ Azərbaycan üçün nə qədər vacibdir. Heç bir halda erməni hakimiyyəti ilə cinayət əlaqəsinə girməmişəm. Statın sonu. Müşavirədən sonra prosesin sabah davam etdiriləcəyi bildirilir və xatırladaq ki, prokuror Aleksandr Lapşinin cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 6 il 6 ay müddətində azadlıqdan məhrum edilməsini istəyib. Bu ərazidən keçənlər
xəstəxanalıq oldu. Sumqayıtda insanları kütləvi zəhərləndirən səbəblər hansılardır? Sifariş verəndə başqa cür, məsələn, görkəmi yaxşı olur şəkildə baxıram, göstərir, izah eləyir. Sonra dadına gələndə baxırsan ki, sən deyən dad deyir, bəzən həqiqətən adam iyilənir. Bu vəziyyətdən çıxmağın yolu varmı? Bəs turistlər bu mənzərə ilə qarşılaşanda nə etməlidirlər? Bilirsin, nə eləmək istəyirəm? Çalışıram bu şüşəni yəyəm. Amma bacarmadım. Yəqin ki, siz də bacarmırsınız. Amma bunu bacaran var. Axtafa sakinini şüşə yeməyə nə vadar edib? Maraqlı xəbərlərimiz olacaq. Qarşıdakı dəqiqələrdə odur ki, ARB xəbəri izləməkdə davam edin. Balakəndə yol qəzası olub. Hadisə Yevlax, Zakatala, Gürcüstan sərhədi magistralının rayondan keçən hissəsində baş verib. Püştətala kənd sakini Qurba Alqayevin Fordu, Balakənd şəhər sakini Tofiq Məcidovun BMW markalı minik avtomobili ilə toqquşub. Nəticədə BMW-nin sürücüsü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Həkimlərin səylərinə baxmayaraq o dünyasını dəyişib və minik avtomobilinin sərnişi Balakənd rayonu Gərəkli kənd sakini Xalidə Bodurova isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib, qəzanın səbəbləri bilinmir, fakt araşdırılır. Bodurova Xalidə qurban qızı müayinədən keçirilib və cərrah şöbəsinə yerləşdirilib, müalicəsi davam olunur. Masalada isə avtomobil yol polisini vuraraq qaçıb. İnsident dövlət yol patrul xidməti əməkdaşlarının sərxoş sürücülərə qarşı keçirdiyi reyd zamanı baş verib. Baş serjant Qoşqar Eynalov xidməti vəzifəsini yerinə yetirərkən onu avtomaşın vurub. Dərhal yaralı Masallı rayon mərkəzi xəstəxanasına yerləşdirilib, ona ilkin tibbi yardım göstərildikdən sonra reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyətinin orta ağır olduğu bildirilir. Hadisəni törədən şəxs elə ərazidən qaçıb, hazırda onun saxlanılması istiqamətində tədbirlər görülür. Yerüstü keçid xətləri birbaşa olaraq piyadaların təhlükəsiz hərəkətinə xidmət edir. Bu xətlər həm də sürücülərin piyadaya yol verməsinə imkan yaradır. Lakin əksər istiqamətlərdə piyada xətlərinin belə desək yalnız adı var. Ortaya çıxan təhlükəli vəziyyətdən əməkdaşımız Leyla Abbasova danışacaq. Abbasqulu Ağa Bakıxanov ünvanında piyada xətti var, lakin bu xətt demək olar ki, görünmür və bu vəziyyətdən sürücülər, daha çox isə piyadalar əziyyət çəkir. Bakının əksər yollarında piyadalar üçün xüsusi zolaqlar ayrılıb. Piyadaların yolu keçmə qaydalarına əməl etmə problemi bir yana, bu xətlərin pozulması da təhlükəli vəziyyət yaradır. Bu görüntüləri isə Tiblisi və İzmir küçələrinin kəsişməsində lentə aldıq. Piyada zolaqlarına nəzər yetirəndə bu xətlərin uzun zamandır rənglənmədiyini görmək çətin deyil. Bəlkə də buna görədir ki, heç bir sürücü burada piyadalara yol vermir. Vaxtı-vaxtında rənglənsə, insanların həyat üçün təhlükə olmaz. Ən azından buna fikir verməlidirlər. Piyada keçidinin kənarında yazılır da bəzən. O varsa yenə böyük bir problem deyil, amma olmayanda həqiqətən təhlükəli olur və sürücülər də uzaqdan görmür, nə onları qınamaq olur, nə də piyadanı. Bəzi yerlər ki, var ki, orada piyada xətti var, görürük, ayağımızı atırıq torumuza, gözlürük, piyadaya yol veririk. Elə yer var ki, görünmür də, xətt pozulub, silinib yerdən. 2017-ci ilin 3 ayı ərzində Bakıda 140 yol nəqliyyat hadisəsi qeydə alınıb. Nəticədə 44 nəfər həlak olub, 134 nəfər yaralanıb. Yol nəqliyyat hadisələrinin 47%-ni piyadaların vurulması təşkil edir. Leyla Abbasova, Manaf Əzizli, Bakı. Sumqayıtda kütləvi zəhərlənmə olub. Hadisə şəhərin Səməd Vurğun küçəsinin dəniz kənarı istiqamətində zavodlar yerləşən ərazidə baş verib. Buradan keçən 12 nəfər zəhərlənib. Onlar kimyəvi maddə ilə kəskin zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdiriliblər. 11 nəfərə ilkin tibbi yardım göstərilərək evə buraxılıb, Mətanət Abdullayevanın vəziyyəti ağır olduğundan reanimasiya şöbəsində müalicəsini davam etdirir.
Hal-hazırda bir xəstənin vəziyyəti qənaət bəxşdir, yaxın günlərdə evə yazılacaq. Qalan 11 xəstə dünən axşam yardım göstərilib və ambulator şəraitdə müalicə, evə müalicə buraxılıbdır. Ağsuda kənd sakinlərinə hücum edən ayı malqaranı parçalayıb. Hadisə rayonun Dilman kəndindəki taxıl sahəsində baş verib. Kənd sakinləri Məlik Məmmədov və Behbud İskəndərov özlərinə məxsus 4 baş iri buynuzlu heyvanı gecə saatlarında biçilmiş taxıl sahəsində otararkən qəflətən ayının hücumuna məruz qalıblar. Onlar qaçıb gizlənsə də ayı inəklərdən ikisini parçalayaraq öldürüb, ikisini də ağır yaralayıb. Hazırda yaralı heyvanlar baytarlar. Nəzarətindədir. Dilman kəndi hər tərəfdən meşəliklərlə əhatə olunub, taxıl zəmisinə xeyləm ziyan vurub ayı, insanların təsərrüfatına ziyan vurur. Son dövrlər ov edənlər yoxdur, ov qadağan olduğu üçün meşədə heyvanların sayı həddindən çox artıb. Zaqatalada isə canavar hücumu qeydə alınıb. Nəticədə bir hərbi qulluqçu və bir nəfər dinc sakin xəsarət alıb. Zaqatalada ötən gün canavar hücumu qeydə alınıb. Canavar rayonunun aşağı çardaqlar kənd sakini 16 yaşlı Məmmədov Məhəmməd Ramiz oğluna və Zaqatala sərhəd dəstəsinin əskəri Əskərov Bəxşiş Əlşad oğluna hücum edib. Nəticədə Məhəmməd Məmmədov kəllənin gicgah nahiyəsinin dişlənmə, Bəxşiş Əskərov isə bədənin kürək nahiyəsinin dişlənmə xəsarətləri ilə Zaqatala mərkəzi rayon xəstəxanasına daxil olublar. Məlum olub ki, 16 yaşlı Məhəmməd Azərbaycanın Gürcüstanla həm sərhəddində, Zaqatala rayonu aşağı çardaqlar kəndinin inzibati ərazisində, meşə massivində ailəsinə məxsus qoyunlar otaran zaman qəfildən canavarın hücumuna məruz qalıb. Bu zaman Məhəmməd yaxınlıqdakı ağaca çıxmaqla canavarın əlindən canını qurtara bilib. Eyni canavar daha sonra ərazidə hərbi xidmətdə olan Zaqatala sərhəd dəstəsinin əskəri Bəxşiş Əskərova da hücum edərək onun kürək nahiyəsini dişləyib. Hər iki xəstəyə yaraları ilkin işlənilmişdir. Tetanus əleyhinə anataksin və zərdab vurulmuşdur və həmin tarixdən də quduzluq əleyhinə vaksin sxem üzrə 90 gün müddətinə təyin olunmuşdur. Məhəmməd Məmmədovun müalicəsi Zaqatala Mərkəzi Rayon Xəstəxanasının infeksiya şöbəsində davam etdirilir. Əskər Bəxşiş Əskərov isə müayinə və müalicəsini davam etdirmək üçün Bakıya hərbi hospitala göndərilib. Pərvanə Mustafayeva, Bəşir Rəhimov, Zaqatala. Havalar istiləşdikcə ilanların sayı və insanlara hücumu da artır. Astarada da bu sürünənlər yaşayış evinə hücum edib. Sakinlər dəfələrlə öldürsələr də onların ardı arası kəsilmir. Astaranın Şiyəkaran kəndində Ərəstun İmanova məxsus yaşayış evi son günlər ilanların hücumuna məruz qalır. Ev sakinləri bildirir ki, havaların isti keçməsi və quraqlıqla əlaqədar olaraq ilanlar daha da aktivləşib. Bir neçəsini öldürsələr də ilanlardan yaxa qurtarmaq mümkün deyil. Birini burada öldürdüm. Salonun içində birini öldürdüm. İndi də burada haftanın 5-ci günü birini öldürdüm. Tez-tez rast gəlir də, oşum. Rahatçılıq yoxdur. Kim gəlir həyətə qışqırır ki, ilan var həyətdə. Sözü gedən hal digər həyətlərdə də müşahidə olunur. Ətrafda yaşayanlar ilanların məhz bu həyətdən gəldiyini iddia edirlər. Belə ki, sözü gedən evdə bir neçə ildir yaşayış olmadığından həmin həyətdə bir neçə növ ilanın məskən saldığı ehtimal olunur. Başda bir metrədən çox uzun qıpqırmızı ilan başda balaca. Pəfşət çalan ilan idi. Qonşuda yaşayış yoxdur, o zaburdan bu atlanır boyca. Üzə isti vaxtları deyir, o zabur üstündə uzanır, izin istəyə verir. Bu ilan, bunun orada yuvası var, bunun qarşısını almaq lazımdır. Son zamanlarda bu yol çəkişinə olaraq dağdan turba gətirilir. Həmin turbağın içərisində yəni bizim zona üçün xarakterik olmayan ilanlar, yəni dağda yaşayan ilanlar var ki, hətta uzunluğu 2-3 metrə çatan ilanlar tez-tez rast gəlinir. Çox zamanda yəni, turbaq sürüşmələri zamanı həmin ilanların çaya tökülüşməsi nəticəsində onlar sellə gəlir bizim ərazilərdə çıxırlar və ətraf evlərdə maskunlaşırlar. İmanovlar ailəsi və ətrafda yaşayanlar özlərini təhlükədə hiss edirlər. İlanların hamısı zəhərli olmasa belə təsərrüfatlara ziyan vurur. Məsələn, sonuncu dəfə öldürdükləri ilan əsasən həyətlərdəki kiçik ev quşları ilə qidalanırmış. Məhəmməd Rzayev, Şahin Mirzəyev, Astara. Son günlər elə Bakı çimərliklərində istirahət edən vətəndaşlar da ilanlarla tez-tez qarşılaşırlar. Çimərliklərdə ilanların olması normaldır mı? Ətraflı sujetdən biləcəyik.
İlanlarla rastlaşmışsan dən sağ? Bəli qardaşım, deyə indi bu dəqiqə dostumla bir yerdə idim. Dostum elə qayıtdı, dedi ki, mənə ki, bəs ayaq, Orxan ilana bax, ilana bax. Baxıram ki, su ilanları balaca-balaca doludur. Yəni, su balıqlar idi, yanlarında da ki, su ilanları. Hədsiz dərəcə, keçən yayı belə dör idi, keçən yayı az idi. Elə bildiyi balıqdır. Sonra gördük, bu boyda olar da, belə su ilanı idi. Su olan yerdə ilan dolmalıdır, aydın məsələ, dolurdansı. Ekspertlər bu halın şəhərdə aparılan tikinti işləri və su özələrində dəyişikliyin baş verməsi ilə əlaqələndirir. Daha bir səbəb isə canlıların çoxalmasıdır. Populyasiya dalğaları deyilən zoologiyada anlayış var. Bəzi illərdə qida bol olanda ilanların sayında artım müşahidə oluna bilər. İlanlar soyuqqanlı heyvanlardır və yalnız ilin isti fəsillərində fəal olurlar. İsti fəsillərdə bildiyiniz kimi insanların istirahət dövrü ilə üst-üstə düşür. Ona görə də insanların ilanlarla qarşılaşma faizi artır. Bilgə, Mərdəkan, Şüvəlan və Şıx çimərliyinə gedənlər ehtiyatlı olmalıdır. Ətrafda həm əqrəblərə, həm də gürzələrə rast gəlmək olar. İstirahət zonalarına gedirlər yayda dincəlmək üçün. Ehtiyatlı davranmalarını, ayaqlarının altına baxmağı, fanardan istifadə etməklərini tövsiyə edirik. Mütəxəssislər diqqətli olmağı məsləhət görürlər. Rüfət Seydov, Namiq Abdullayev, Bakı. İstilər düşdükcə çimərliklərlə yanaşı su kanallarına üst tutanların da sayı artır. Bəzi hallarda isə sərinləmə istəyi bura üst tutanların həyatı bahasına başa gəlir. Bu təkcə sərinləmə üçün deyil, həm də bir əyləncədir. İsti yay günlərində insanların üst tutduğu ən böyük məkanlardan biri də çimərliklərdir. Aran bölgəsində isə bu cür çimərliklər olmadığına görə insanlar axar sulara üst tutmaq məcburiyyətində qalırlar. Aranın ən isti ərazilərindən sayılan Yevlaxda sakinlərin ən çox üst tutduqları yer ya Yuxarı Qarabağ, ya da Şor su kanallardır. Baxmayaraq ki, bu cür yerlərdə çimmək insan həyatı üçün təhlükəlidir. İstilərdə gəlib burada çimirik, daha geniş olsa yaxşı olar. Lakin Qarabağ kanalında uşaqlar batır deyinə buranı salıblar o vaxtı. Bura çimmək yeri olub. Çimmək olur belə, üzmək lazımdır. O tərəflər dərindir, həm də beton zat var, adamın başına da dəyir. Burada o tərəflərdə rahat çimmək. Yaxşıdır, bampros bir ən bulanlıq olurdu, elə dağıldı oraları. Körpün cəldəndə palçıq yudu da, ekskavatora dağıtdı. Bəyazdır, elə dərindir, boğazdır. Ən diqqət çəkən məqamlardan biri isə rayon sakinlərinin çimdiyi bu cür məkanlarda hər hansı qadağan edici nişanın olmaması. Məsələ ilə bağlı Mal Binəsi kənd bələdiyyəsinin sədri Marif Vəliyev şifahi olaraq bildirdi ki, Yuxarı Qarabağ kanalının hər iki istiqamətində 15 metrlik məsafəsi Yuxarı Qarabağ kanalı istismar idarəsinin balansındadır. Bu cür məlumat lövhələri isə məhz həmin idarə tərəfindən vurulur. Sözü gedən idarədən isə məsələ ilə bağlı münasibət öyrənmək cəhdimiz baş tutmadı. Elmir Həsənov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Yevlax. Azərbaycan mətbəxi kulinariyasına məxsus yeməklərdən az çox məlumatlıyıq. Amma restoran menyularında elə adlarla qarşılaşırıq ki, ya soruşmağa utanırıq, ya da görünüşünə aldanırıq. Bəs turistlər bu cür vəziyyətlə qarşılaşanda nə etməlidir? Dolma, əriştə, düşbərə, cızbız, piti, xəngəl, pulov, kebab. Bunlar milli mətbəx nümunələrimizdən sadəcə bir neçəsidir. Adını görən kimi nə olduğunu da anlayırıq, dadı ilə bağlı fikir də formalaşır bizdə. Turistləri də nəzərə alan restoran sahibləri menyulara Türk, Avropa və dünya mətbəxinin digər nümunələrini əlavə edir. Bu xariciləri razı salsa da, bəzi hallarda yerli turistləri məyus edir. Sifariş verəndə, hə, başqa cür, məsələn, görkəmi yaxşı olur şəkildə baxıram, göstərir, izah eləyir. Sonra dadına gələndə baxırsan ki, sən deyən dad deyir. Bəzən həqiqətən adam iyrənir də, ola bilsin ki, iyrənə də bilər. Bilmirəm də, bizim, mənim şəxsən, mənim damaq dadıma uyğun deyillər onlar. Bu vəziyyətdən çıxmağın bir çox yolu var. Ən yaxşısı menyuda yazılan yeməklərin adı tanış gəlmədikdə, ofisiantdan yardım almaqdır. Tanış olmayan adlarla qarşılaşanda, yəni onun dadını bilmirəm, sadəcə onun içərisində olanlarla maraqlanıram ki, yəni bunlar mənim zövqümə uyğundur, yoxsa uyğun deyil. Onda yəni deyəndə, yəni ofisiantlar bizə kömək edirlər,
Yəni onların içərisi haqqında məlumat verirlər. Menyuda olan yeməklərdə hamısının açıq aydınlaması ilə göstərilir, tərkibində nə var göstərilir. Ən çox gələn xarici turistlərin ərəblər təşkil edəndiyinə görə bizdə ərəb menyularımız da var. Menyuda tərkibinə nə daxil olduğu göstərilsə də biz onu şifahi şəkildə qonaqlara açıq aydın çatdırırıq. O ki qaldı xaricilərin bizim mətbəxlə bağlı fikirlərinə. I'll talk now for the food Arabic. Azərbaycan xörəkləri tünd ədviyyat və tamlı əlavələr qatılmasına görə şərq ölkələrinin mətbəxinə yaxındır. Amma buna baxmayaraq sırf ərəb mətbəxinin nümunələri də təklif olunur. Yeməklər çox dadlıdır, bəyənirəm. Turistləri narazı salan məqamlardan biri də qiymətlərin baha olmasıdır. Çox bahadır. Onların yeməkləri demək olar ki, çox bahadır. Orada adi bir içinə bir balaca kotlet qoyur, bir dənə çörək 4 manat. Onun dəyəri 4 manatdır. Heç hesablasam 50 qəpik onun dəyəri yoxdur. 4 manata verilir. Qiymətlər bizimki biraz bizim millətdə bu yay zat vaxtı olanda bu turist zadı görəndə qiymətlər biraz baha. Yəni olur daha çox yəni verdiyim pulu ilə uyğun gəlmir. Yəni bunları bir-birinə münasib saymıram ki, yəni verdiyim pula dəyməz. Hər halda turistlərin çox olması üçün onları razı salmaq şərtdir. Sevda Rəsulqızı, Talih İbrahimov, Şəki, Qəbələ. Növbəti sujetimiz Şüşə ilə qidalanan Aqstafa rayon sakini ilə bağlıdır. Qazaxıstanın ucqar kəndlərindən birində çobanlıq eləyən Bəxtiyar Qurbanov təbii fəlakət nəticəsində uzun müddət yaşayış ərazisindən təcrid olub. Ac qalmağa dözüm olmayan müsahibimiz çıxış yolunu Şüşə yeməkdə tapıb. Orada biraz ayrıca düşdük. Heç nəyə hoydu, dedin mən nə olar ki, bu istəkən də dənəvəkiz, bunlar da yeməlidir. Onlardan yeməyə başladım mən, onları yemişəm. Sırf şunun bir hesabı qıdanım. O bir ağzına dedim, yeyərsin sizə, yiyin də, yemədilər. Mən onu götürüb yanına bax, belə torpağa götürüb yerdim, daşı, qumu. Ac qalmağı faciə hesab edən Bəxtiyar Qurbanov, insan ac olanda daşdan yumşaq nə olsa yiyər deyimini reallığa çevirib. Ətrafda təbiətdə siz nəyə görürsünüz, hesab edirsiniz ki, hamısını yemək olar? Açıq edeyim, o şifir az bizdir, mən o şifirdə yiyirəm. Kərpişdir dək, kubikdir, nəmin daşdır, tatlı daşdır dək, bu daşlar. Şimdi nəyə kəsiz onu yiyə bilirəm, qorxum yoxdur. Yiyirəm mən onu, şampanski puturqasını, təmiz yemişəm, mərzə, mismar udmuşam, ilan udmuşam. Bilirsin, nə eləmək istəyirəm, çalışıram bu şüşəni yiyəm. Amma bacarmadım. Yəqin ki, siz də bacarmırsınız. Yusif Qoca, Cümşüd Məmmədov, Əfqan Ələsov, Ağstafa. Bu sonuncu sujetimiz idi və bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Bu və digər xəbərlər barədə ətraflı məlumatı gün ərzində hər yarım saatdan bir xəbər buraxılışı təqdim edən Hayır B24-dən də ala bilərsiniz. Diqqətinizə görə minnətdaram. Sağ olun.